Ay el oğlu kövrəlmişəm kəndimə. Qocaları yoxlamağa gəlmişəm. Sözlərindən oğurlayıb özümə yaddaşımda saxlamağa gəlmişəm. Çətinmiş 40 yaşın ötürmək, şiləşib el yükündən götürmək, hər gələndə xeyir xəbər gətirmək arzusunda yenə qağa gəlmişəm. Baba Kərib bəy dağıdır kəndimin. Kür qırağı oylağıdır kəndimin. Xıram çayı bulağıdır kəndimin. Bulaq üstə yoxlamağa gəlmişəm. Yadında mı dərələrdən açdığım, ayaqyalın kür qırağı qaçdığım, morxuluğa dar cığırlar açdığım izlərimi yoxlamağa gəlmişəm. Tofiqan baharın ətri sinəmdə, Novruz gecəsində ən əziz gündə köhnə damımızın ocaq yerində tonqal çatıb qalamağa gəlmişəm. Allah yenə deyir. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol.